Mənzil tikinti korporativi ilə vətəndaşlar arasında növbəti mübahisə bu dəfə məsələ fərqlidir. Bina sakinlərə təhvil verilib, ancaq sakinlər iddia edir ki, MTK rəhbərliyi mənzil məcəlləsinə məhəl qoymur. Onlar öz aralarında birlik yaradaraq idarə etməni həyata keçirmək istəyir. MTK rəhbərliyi isə buna imkan vermir. Ətraflı sujetdə. Avadlıq işləri yoxdur, bina bərbat gündədir, boyamırlar, ondan sonra o binanı zəbt eləyiblər, baxça tihmirlər, mərasim evi tikilmir. Binəqədi MMC, 31 MMC yaradır, ona da imkan vermirlər. Söhbət Binəqədi rayonu Naxçıvani küçəsində yerləşən binadan gedir. Olimp MTK-nın rəhbərliyi binanı 2019-cu ildə sakinlərin ixtiyarına verib. Həmin vaxtdan etibarən sakinlər öz aralarında birlik yaradaraq idarə etməni özləri həyata keçirmək istəyib. MTK rəhbərliyi isə buna imkan vermir. Sakinlər həmçinin iddia edir ki, MTK rəhbərliyi binada qanunsuz işlər aparıb, bəzi ərazilər zəbt edilib. MTK hələ binaları təhvil verməyib. Binalar 2019-cu ildə məsəl üçün təslim olub, dövlət təhvil alıb, 16 mərtəbə ilə alıblar bu binaları və 2 mərtəbəli zirzəmi ilə. Lakin ondan sonra MTK qanunsuz olaraq 17-18-ci mərtəbə mansart tikib, qanunsuz, qeyri-yaşayış obyektləri hamısını göndərib evlərə. Qarajı zirzəmidir, qanunla zirzəmidir, amma qaraj deyib, onu mənimsəyib, cəmaatdan pul yığırlar. Məsələyə aydınlıq gətirmək üçün sözü gedən şirkətin ofisinə yaxınlaşdıq. Qapısı bağlı oldu. Telefonla əlaqə saxladığımız nümayəndə Zəki Kəngərli isə sakinlərin iddiasını əsassız adlandırdı. Hətta bildirdi ki, mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti onlardan əlavə əmlaklar istəyir. Ümumiyyətçi MTK orada 2019-cu ildə fəaliyyətini dayandırıb, onların fəaliyyətinə heç kəs müdaxilə eləmir. Artıq bir ildən artıq ki, onlar orada fəaliyyət göstərirlər. Təhvil təslim haqqına da özləri hazırlayıb vermirlər ki, qol çəkək, amma faktiki olaraq özləri idarə edirlər hər şey. Qanuna zidd olan artıq əmlaklar istəyirlər, tələb eləyirlər. Hansı ki, onlara heç bir aidiyyatı yoxdur. Vəkillər kollegiyasının üzvü Turan Abdulzadə deyir ki, qanunvericiliyə əsasən MTK rəhbərliyi binanı sakinlərə təhvil verdikdən bir müddət sonra səlahiyyətlərindən imtina etməlidir. Qanunvericiliyə əsasən binanın tikintisini aparan MTK-lar tikinti başa çatdıqdan bir ay ərzində ləğv edilməli və bina sakinləri öz birliklərini, yəni mənzil mülkiyyətçilərinin müştərək cəmiyyətini yaratmalıdırlar. Bundan sonra bina ya sahə mülkiyyətçilərinin özləri tərəfindən, ya da bu sahədə ixtisaslaşmış peşəkar idarəedici təşkilatlar tərəfindən idarə olunmalıdır. Vəkil qeyd etdi ki, mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti binaya aid sənədlərin MTK rəhbərliyindən alınması üçün məhkəməyə müraciət edə bilər. Əkbər Əlizadə, Sənan Kərimli, Məhəmməd Hacızadə, ATV Xəbər.